Getdiyi hər yerdə gözəlliyi ilə göz oxşamaq bütün qadınların arzusudur. Xanımların bu zərif istəyini Amal Studiyanın peşəkar stilist və vizajistləri xüsusi zövqlə həyata keçirir. Özəl günlərinizdə, həmçinin iştirak etdiyiniz məclislərdə bütün diqqətlərin üzərinizdə olmasını istəyirsinizsə, məhz bu məkana üz tutmaqla doğru seçim etmiş olacaqsınız. Gördüyünüz bu saç düzümü və vizajın vəhdəti ilə siz hər kəsin zövqünə oxşayacaqsınız. İncə, parlaq rənglərdən ibarət vizaj sizə əsl yaz əhval-ruhiyyəsi yaşadacaq. Gəlişi ilə xanımlar təkcə qardroblarını deyil, xarici görünüşlərini də dəyişməyə can atırlar. Yeni fəslə fərqli saç boyası ilə başlamaq istəyənlər uğurlu nəticə üçün dəyişikliyi Amal Studio ilə edə bilərlər. Amal Studiyada həmçinin professional qaynaq ustası tərəfindən küpik qaynağı həyata keçirilir. Qaşlarının görünüşündən narazı olan xanımlar mikroblading üsulu ilə arzuladıqları görünüşü əldə edə bilərlər. Qalıcı makyaj olan mikroblading-in üstünlüyü ondadır ki, bu prosedur epidermin üst qatında işləndiyi üçün üzünüzdə qızarma, bozarma kimi heç bir fəsad baş verməyəcək. Fəslin dəyişməsi ilə əlaqədar xanımların üz dərisində müxtəlif problemlər baş qaldırır. Bunların aradan qaldırılması üçün təklif olunan prosedurlardan biri də mezoterapiyadır. Tərkibi müxtəlif vitamin, amin turşusu və mikroelementlərdən ibarət olan kokteyllər dəridəki quruluğa, xırda qırışlara, gözaltı qaraltılar, dəri sallanması, xoşa gəlməz səpkilər və pigmentlərə qarşı effektivdir. Bir çox məşhur simaların üst tutduğu Amal Studio Xəzər TV-nin sevilən simalarından olan Aytəkin xanımın da seçimidir. Artıq bir neçə demək aylardır ki, mən də Amal Studio-ya gəlirəm. Efirə də hətta burada hazırlaşıram, gedirəm. Efir olmasa da adi günləri belə mən artıq öyrəşmişəm, Amal Studio-ya gəlirəm. Mən Amal Studio-nu seçmişəm, sizə də məsləhət bilirəm. Əgər istəyirsiniz ki, əsəb keçirmədən saç gözəl saç düzümünüz olsun, qaynağınız olsun, rənglənməsi olsun və gözəl vizajınız olsun, siz də təbii ki, Amal Studio-ya müraciət edə bilərsiniz.